Sizcə İrandakı hadisələrin əsas səbəbləri nədir? Əsas səbəblər birincisi ondan ibarətdir ki, bu ölkə neçə illərdir xüsusi sanksiyalar rejimində artıq yaşayır. Haradasa bəlkə də aludə olub bu çətinliklərə, çatışmazlıqlara. Ancaq nəzərə alsaq ki, yəni ölkə böyük ölkədir. Bunun çox sürətlə artan əhalisi var. Yəni İranda 50%-dən çox insanların yaşı heç 30-u ötməyib. Yəni sözlərdə hər yerdə bu qeyd olunur ki, İranlıların indiki bu nəsli, cavan nəsli çoxluq təşkil eləyir. Bu çox dinamik, çox hardasa tələbkar ola bilsin ki, çox özü üçün belə deyək, xüsusi bir rejim istəyən bir təbəqədir. Və həm də ki ölkə, yəni bağlı ölkə deyil. Yəni Çin Xalq Respublikası kimi, yəni o vətəndaşların gediş-gəlişini bir o qədər də limitləşdirmir, yəni məhdudlaşdırmır. Və o baxımdan təbii ki, indi insanlarda o seçim imkanı var. Bilirsiniz ki, İranlıların çox böyük və bir çox ölkələrdən, həm də nüfuzlu ölkələrdə olan koloniyaları var, yəni onların oradakı diasporaları var və onların təmasları var. Təbii ki, orada xarici təsirlər də var, ancaq İranın özünün daxilində də olan sosial problemlərin bəziləri artıq son illər ərzində sürətlə kəskinləşir və təbii çatışmazlıq da gözə çarpır. Sonra sosial müavinətlərin azalmasıdır, sonra məsəl üçün ölkə neft və qaz ölkəsidir, yəni orada əhalinin bir neçə təbəqəsi üçün kuponlar verilirdi ki, məsəl üçün onlar pulsuz müəyyən miqdarda benzin, neft məhsullarını ala bilsinlər. Getdikcə həmin o sosial müavinətlərin sayı azalır. Yəni onlar dövlət başa düşür, hökumət daha doğrusu başa düşür, anlayır ki, yəni o boyda böyük kütləni həm belə deyək, hansısa imtiyazlarla təmin etmək getdikcə çətinləşir və o cümlədən də xaricdə olan İranın xərcləri artır və biz elə Suriyə kampaniyasını nəzərə alsaq, İraq kampaniyasını nəzərə alsaq, sonra Hezbollah var burada. Yəni onların çoxsuna İran hökuməti, İran dövləti yaxından kömək edir və həmin o xərclənən vəsaitlərin əlbəttə ki, böyük bir hissəsi daxildəki problemlərin həlli üçün çatışmır. Və ona görə də indi biz görürük ki, küçələrdə səslənən şüarların çoxu iqtisadi zəmindədir, ancaq daha çox da siyasi tələblər də var ki, İran, Suriya, İraq və digər ölkələrin işinə qarışmasın, ora vəsait xərcləməsin. Çünki ölkə daxilində yaşayan vətəndaşların özünün sosial problemləri getdikcə ağırlaşır. Və bu baxımdan belə demək olar ki, məsəl üçün iqtisadi, siyasi vəziyyət xeyli gərgindir. İranda başlayan bu etirazlar sosial tələblərlə başladı və siyasi tələblər artıq daha üstün, siyasi şüarlar daha üstün yer tutmağa başladı. Burada baş verənlər nə dərəcədə siyasi sistemlə bağlıdır? Bilirsiniz, burada təbii ki, mən bir şeyə fikir verdim. Məsəl üçün, İrandakı bu gərginlik yaranan kimi dərhal xarici qüvvələr İrandakı o etiraz aksiyalarına çıxan insanlara bilavasitə dəstək verməyə başladılar. O cümlədən Donald Trump, Amerikanın vitse-prezidenti Mark Pence, İsrailin baş naziri Netanyahu, Nikki Haley, BMT-də Amerikanın nümayəndəsi. Yəni bunlar dərhal bu prosesi alqışladılar və özlərinin həm maraqlı olduğunu orada gözə gətirdilər, həm də ki, yəni özlərinin bu məsələyə aidiyyatı olmasını da diqqətlərə çatdırdılar. Və o cümlədən də biz fikir verdik, gördük, məsəl üçün, hamı gördü bunu ki, məsəl üçün, ali dini rəhbər 2-3 gün sustu, danışmadı. Və nəhayət o, demək ki, auditoriya qarşısında çıxış edəndə, özdə şəhid ailələrinin nümayəndələrindən görüşəndə qayıt edildi ki, bəs siz görürsünüz ki, deyir, burada xarici əllər var. Təbii, bu heç kim üçün sir deyil ki, İran çox gərgin bir bölgədə yaşayaraq, bir neçə ölkə ilə çox gərgin münasibətlərdədir, çox demək olar ki, düşmən bir mövqeyindədir. Bu, Səudi Ərəbistanıdır, Birləşmiş Ərəb Əmirlikləridir, İsraildir, digər ölkələr var. Yəni, İran bütün bu presingə, təzyiqlərə baxmayaraq, yəni mən deyərdim ki, bölgə siyasətində uğurlu bir xətt yönəltdi, davranışı yürütdü və eləcə də mən deyərdim ki, İslam dövlətinin məsəl üçün məğlubiyyətinin səbəbkarlarından biri İrandır. Yəni, Rusiya ilə, İran, İraq, Hezbollah, bu təşkilatlar hamısı bir yerdə, bu ölkələrlə bu təşkilat bir yerdə olar
Şərq koalisiyasını yaratdılar. Çünki Qərb koalisiyasını Amerika Birləşmiş Ştatları rəhbərliyi edirdi, amma İran da Şərq koalisiyasının çox fəal üzvlərindən birinə çevrildi və eləcə də həmin o İslam dövlətidir, sonra Ən-Nusra təşkilatı, digər terrorist qruplarının ilə mübarizədə İranlılar demək olar ki, böyük bir nailiyyət əldə etdilər. Və ona görə də bu belə deyək, qələbə, terror üzərindəki bu qələbələr elə-belə başa gəlmədi. Yəni ora böyük pullar xərcləndi. Belə Suriyanın özündə İran dövləti hardasa 8 milyarddan artıq vəsait xərcləyib. Və təsadüfi deyil ki, məsəl üçün nümayişçilərin çoxu deyirdi ki, biz Suriyalı deyirik, biz Livanlı deyirik, biz İranlıyıq. Yəni İranın imkanatı, İranın pulları, İranın vəsaiti İranda xərclənməlidir ki, bizim həyatımızda biz onun yəni effektini, sosial effektini görək. Və ona görə də indi prinsip etibarilə mən elə başa düşürəm ki, əlbəttə bölgə siyasətinin uğurları öz yerində olaraq qalır, ancaq daxildə olan bir vəziyyət də var, onu nəzərə almaq lazımdır, çünki insanların tələbatları getdikcə artır, sonra dünya bazarında hələ ki böyük böhran yaşanır, çünki baxalıq gedir. Düzdür, indi belə deyək, effektli bir siyasət yürüdən hökumətlər bir çox ölkələrdə həmin o qiymətlərin artımını görərək həm də müavinətləri artırırlar, indeksasiya edirlər. Amma İranda bu proses ləng gedir və ona görə də cəmaatın tələbləri düzgündür, yəni haqlıdır. O cümlədən də Prezident Ruhani də bu haqda xüsusilə vurğuladı ki, insanların öz etirazını bildirmək haqqı var. Ancaq həqiqətən də, məsəl üçün, o maşınlara od vurmaq, binaları yandırmaq, sonra dağıntıları etmək və s. bunlar hamısı hardasa o dinç sosial zəmində olan etirazlarla uzlaşmır. Və ona görə də İran rəhbərləri bilavasitə bildirdilər ki, burada xarici əllər var. Əlbəttə, indi ola bilsin ki, təsir agentləri var, sonra şəbəkələr var. Biz yaxınlarda, əgər yadınıza gəlirsə, İran parlamentinə hücum oldu, silahlı hücumu idi, sonra Xomeyninin məqbərəsinin yanında partlayış oldu, bir neçə terror aktları baş verdi və İranda demək yuva qurmuş özlərinə o terror şəbəkəsinin hissəcikləri, nə bilim bir xüsusi bölmələri, bölümləri və s. onlar vardılar. Təbii ki, onlar bu vəziyyətdən istədilər istifadə etsələr. Amma indi biz görürük ki, yavaş-yavaş vəziyyət nəzarətə alınır. Amma İranda xarici qüvvələrin maraqları da olsa belə, terrorist qüvvələrin maraqları da olsa belə, hərəkət verici qüvvə xalqdır, cəmaatdır, kütlədir və burada hərəkət kütləvli xarakter daşır, terror xarakteri daşımır. Burada insanlar rəhbərlərin portretlərini yandırır, rəhbərlərin portretlərini sarır. Yəni, bax, bu İranda baş verənlərin siyasi mənası nədir? Yəni, İranda ideoloji sistem daxili, demokratiya da var, demokratik seçkilər keçirilir. Müxtəlif maraqlı qüvvələr də var hakimiyyət uğrunda mübarizələrdə və ruhaninin istefası tələb edilir. Bax, bu mənada burada siyasi səbəbləri necə axtarardıq? Bilirsiniz, İran birincisi çox özünə məxsus bir sistem yaradıb. Yəni, ikinci belə bir sistem yoxdur. Həqiqətən də sözün əsl mənasında İranın siyasi sistemi analoq olmayan bir sistemdir. Ona görə də İran istəmirdi həmin bu ampulada tək qalsın və bir müddət həm də çox böyük vəsaitləri İslam inqilabının ixracatına yönəldirdi. Düzdür, bu proses çox ağırlı oldu və çox İranın özü üçün başı bəlalıq gətirdi, problemlər yaşatdı. Ancaq indi zənn edirəm ki, o proses bir qədər səngiyib. Onun başqa bir qolunun biz şahid oluruq. Suriyada və digər bölgələrdə, İraqda, Əfqanistanın özündə və s. Bilirsiniz, bu partiyatlərin yandırılmasına gəldikdə, sonra İran İslam Respublikasının bayrağının yandırılması və s. Onu deyim ki, birincisi, ölkə daxilində çox pis qarşılanıb və çox etirazla haradasa müşahidə olunurdu. Çünki insanlar həqiqətən də, yəni biz inqilabi vəziyyəti əgər bitdə-bitdə, məsəl üçün, təhqiq eləməyə gəlməli olsaq, onda görərik ki, orada etirazçıların da özlərinin müxtəlif formaları var. Yəni, müxtəlif kateqoriyaları var, daha doğrusu. Forması yox, kateqoriya. Yəni, mötədil etirazçılar var, sonra radikal etirazçılar var, hətta silahla təmin olunmuş etirazçılar var. Milliyyətlik baxımdan. Bəli, həm də məsəl üçün bir neçə gün ərzində gördünüz, məsəl üçün, polis
bölmələrinə hücumlar oldu, polislərə atəş açıldı, hətta onların içində ölənlər də var və s. Bilirsiniz, elə vəziyyətdə o təxribatçı qruplar çalışırlar, ümumiyyətlə bir hərcüməzlik başalıb getsin, sonra çoxlu qan tökülsün. Əgər ilk növbədə, məsəl üçün, sosial tələblər çox böyük motivasiya özündən formalaşdıra bilirsə, yəni ikinci ən güclü bir belə deyək, segment bu qandır. Və təbii ki, İranda çox qüvvələr daxildə o küsədə qarşılıq salanlar çalışırdılar ki, xeyli qan tökülsün. Müəyyən mənada onlar buna nail oldular, ancaq prinsip etibarilə intizamı qoruyan qüvvələr qoşun ümumiyyətlə bu prosesə müdaxilə etmədi və onu qeyri-məqbul saydılar hakimiyyət orqanları. Demək, səpəh deyilən o İslam inqilab keşikçiləri, onlar qismən bu məsələ qatıldılar. Amma bəsic qüvvələri ki, 2009-2010-cu ildə çox böyük qəddarlıqla ondakı o etirazçıların qarşısını aldılar. Onlar ümumiyyətlə kənarda dayandılar. Hələ yəni onlara heç bir ehtiyac yox idi. Hakimiyyət zənn edirəm ki, bu prosesi çox diqqətlə monitoring edirdi, onu müşahidə edirdi ki, görsün ki, bu proseslərin əvvəli hardadır, ortası hardadır, axırı hardadır və s. Yəni, hardan idarə olunur bu proseslər. Özlə nə qədər bu qəribə görünsə də, bütün bu naaramlıq, bu gərginlik Məşəddən başlayıb. Yəni, Məşəd özünə məxsus bir bölgədir, özünə məxsus bir şəhərdir, yəni müqəddəs şəhər sayılır. Və orada, demək, cümə günü əsas məbəddə İmam Cümənin demək xütbəsindən sonra bu proses deməli, həmin kütlənin, orada iştirak edən kütlənin iştirakı ilə çıxıb şəhərdə bu bir qeyri-stabillik yaradı. Ondan sonra demək bütün şəhərlər bu məsələyə qarışdılar. Demək istəyirəm yəni ki, prinsip etibarilə məsəl üçün sir deyil ki, İranın daxilində də bu rejimi qəbul etməyən qatı etirazçılar var, qatı radikallar var və s. İstisna etmək olmaz. O, çox güman ki, onların xaricinə də əlaqəsi var və burada bəzi qüvvələr, bəzi mərkəzlər və ölkələr çalışdılar ki, ümumiyyətlə, bu məsələ kütləvi bir hal alsın ki, hakimiyyət pat vəziyyətinə düşsün. Ancaq belə alınmadı. Yəni, prinsip etibarilə böyük qan tökülmədi. Digər tərəfdən, hakimiyyət qismən müdaxiləsini demək, başlayandan sonra, müdaxiləyə daha doğrusu sanksiya verəndən sonra artıq demək olar ki, vəziyyəti bir növ nəzarət altına götürüb. Və təbii, indi bundan sonra bu bir böyük siqnaldır həm hökumət dairələri üçün, həm də ki, dini rəhbər və onun ətrafı üçün. Çünki İran, yenə deyirəm, bu çox bir həssas bölgədə yerləşən ölkədir və onun stabilliyi tək İranın özü üçün yox, həm də ətraf dövlətlər üçün lazımdır. Vəziyyət nəzarətdən çıxma ehtimalı nə qədərdir? Yəni, nəzarətdən çıxa bilərmi etnik baxımdan? Nəzarətsiz siyasi hakimiyyətin nəzarətində kənar qalan ərazilər yarana bilərmi və burada IŞİD-dir və digər o dəstələrdir, qruplardır, onların nəzarəti güclənə bilərmi? Mən elə başa düşürəm. Kürd regionunda və bəli. Ərəb regionunda, digər regionlarda. Mən elə başa düşürəm ki, prinsip etibarilə, yəni Amerika Birləşmiş Ştatlarının bəzi dairələri bunu heç gizlətmirdilər də. Birincisi, elə bu vəziyyətin özündə də indi Amerika Birləşmiş Ştatlarının siyasi elitası artıq İrana qarşı yeni sanksiyaların tətbiq olunması barədə artıq bəyanat da verib və indi onları Konqres və Senatın iştirakı ilə həll eləyəcəklər. Yəni, Qərbin, Amerika Birləşmiş Ştatlarının İrana dair təzyiqi artmaqda olacaq, qüvvəsini saxlayacaq. Ancaq Amerikanın da, İsrailin də, digər ölkələrin ilə Səudi Ərəbistanın özündə onların vahid bir planı var idi ki, İranda sünni icmalarını qaldırsınlar. Və xüsusilə də burada bəlucdardan gedir söhbət ki, onlar Pakistanla sərhəddə yaşayırlar, onlar sünnidirlər. Ərəblərdən gedir ki, İranın Xuzistan bölgəsində yaşayırlar, onlar ərəblərdirlər, sünnidirlər daha çoxu. Kürdlərin bir qismi sünnidir, məsəl üçün bu Sənəndəc şəhəridir, Kermanşah şəhəridir. Orada da məsəl üçün bəzi vaxtaşırı eksesler baş verir vesaire. Ancak bir şey İran'ın dahilində hükümet qüvvələri, sonra onlarda böyle bir xüsusi təyinatlı belə deyək ordu ya ordu növü demək olar ona ya polis növü demək niroy intizami deyirlər onlara. Onlar demək olar ki həmişə o ayıq sayılığı itirmədən o proseslərin çoxsunu qabaqlayırlar. Hətta bir neçə dəfə, məsəl üçün, son vaxtlar ərzində haradasa 40-dan çox dəfə, 40 neçə dəfə, 46 ya 47 dəfə
məsəl üçün İranın daxilinə atılmış o terrorist qrupları, məsəl üçün öz əməllərini etmədən onlar tək silah edilmirlər. Sonra bir 20 dəfəyə yaxın təyyarələrin qaçırmasının qarşısını alıblar. Yəni burada bir çox şeylər var ki, yəni çeşidli bir ola bilsin ki, dağıdıcı aktlar, terrorist əməlləri ölkə daxilində hardasa işlənilib, onlar hazır vəziyyətdə saxlanılmışdılar və məsəl üçün bu prosesin kütləvi hal alması da həmin o hazırlanmış aktların həyata keçirilməsi üçün mümbit bir şərait formalaşdıracaq idi. Yəni bunu etməkdən ötürü orada bir dəqiq koordinasiya, sonra paralellik və s. bunun qarşısını İran hələ hökumətinin o intizam qüvvələri onlar ala biliblər. Hələ ki vəziyyət budur. Və mən burada etnik zəmində, dini zəmində ola biləcək böyük bir fəlakətin baş verməsini istisna edirəm. Çünki İran dövlətində başqa bir daxilində başqa bir ab-hava var. Təbii ki, hər bir hadisə hökumətin siyasətində mənfi və müsbət təsir edir. İranda baş verənlər ölkənin xarici və daxili siyasətində hansı dəyişikliklər yarada bilər? Daxildə təbii ki, gərək indiki siyasi dairələr, ilk növbədə ali rəhbərin ətrafı, sonra o bilirsiniz ki, İranda sistem bir balaca həm də mürəkkəbdir. Orada məclisi Xobergan deyilən bir şey var, orqan var. O ali dini rəhbərlərdir. Sonra rasionalizmi belə deyək, müşahidə edən bir şura var. Orada da ruhanilər də var, qeyri-ruhanilər də var. Yəni dünyəvilər də var. Yəni orada bir neçə belə deyək, pilləli həm nəzarət, həm monitoring, həm də təklifləri ortaya çıxara biləcək bir qurumlar var. Yəni onların belə deyək, kəsişməsində təbii ki, ziddiyyətlər olmalıdır və var da. Çünki bilirsiniz, məsəl üçün deyirlərində İranda bəli radikallar və reformatorlar güyə qarşı durması var. Belə baxanda radikallar anlamında kimlər başa düşülür. Yəni kimi nəzərdə tuturuq biz? Dini ali rəhbər və onun ətrafında ona sadiq olan qüvvələr. Reformatorlar, keçmiş prezident, belə deyək, Haşimi Rəfsəncani xatəmi və indi ruhaninin timsalında, yəni təmsil olunur. Yəni bunların qarşı durması var, amma bunlar o dərəcədə kəskin qarşı durmalar deyil ki, deyəsən ki, bunların ola bilsin ki, elə bir toquşması baş versin ki, həm də ölkədə vətəndaş müharibəsi baş versin. Bir də ki, burada bir şey nəzərə almaq lazımdır. Yəni, intellektual baxımdan İran cəmiyyəti bir çox müsəlman ölkələrini üstələyir. Yəni, orada insanlar kör təbii şəkildə, yəni kiminsə bir şuarına uyub, ortaya düşüb, kiməsə xəsarət yetirmək, kimisə tərkislər etmək, elə şey çətin ki, baş versin. Niyə? Çünki ölkənin birincisi güclü mediyası var, mən sizə deyim. Məsəl üçün, mən deyərdim ki, Türkiyədən sonra İran mediyası, yəni cəmiyyətə təsir baxımından çox güclü bir institutdur. Sonra İranda çox güclü ekspertlər birliyi var. Yəni, onların da bu proseslərdə iştirakı artıq sezildi və onlar öz münasibətlərini bildirdilər və s. Yəni, baxanda biz görürük ki, İran haradasa qərb modelini o dərəcədə özü öyrənib, öz imkanlarına, öz tələbatına uyğunlaşdırıb, adaptasiya edib ki, prinsip etibarilə o baxımdan qərbin görürsünüz, məsəl üçün, İranla bağlı olduğu o modellər işləmirlər. Yəni, İran o baxımdan hardasa qabaqlayıcı adımları ata bilir və o baxımdan da özünü həmin o risklərdən, təhdidlərdən qoruyur. Bəs ölkənin xarici siyasətində hansı dəyişikliklər olacaqdır? Xüsusilə də Suriya ilə bağlı, İraqla bağlı, İranın münasibətlərində geri çəkilmələr baş verə bilərmi indiki anda? Mən onu qəti istisna edirəm nəyə görə? Çünki prinsip etibarilə həmin bu İslam dövləti deyilən və ümumiyyətlə o terrorist birləşmələri ki, onlar atıldılar ortaya əvvəlcən Liviyada hakimiyyəti dağıtdılar, sonra gəldilər yaxın şərqə. Onların əsas hədəfi Çin və Rusiyanın yolunda Şiyə zolağını zərərsizləşdirmək idi. Mən sizə deyim ki, 2010-cu ildə İslam dövlətinin 3000-ə yaxın yaralısı Livan və Livanın ətrafına yerləşdirmişdi. Onların birinci əməliyyatı Hezbollahı vurub dağıdmaq idi. O prosesin maliyyəsini, hazırlığını, strategiyasını və taktikasını
Amerika, İsrail və Səudiyyə Ərəbistanı işləmişdi. Bu dəqiq faktı. Sadəcə onlar Hezbollahın üstünə qalxmazdan əvvəl İranın kəşfiyyatı bu məsələni bilib və zərərsizləşdirən tədbirlər həyata keçirmişdi. Hətta belə bir fərziyyə də var ki, güya orada səhra komandirləri güya vaxtında öz məvabizlərini almadıqlarına görə bu fikirdən yayınmışdılar. Xeyr, ora yerləşdirilən adamlar hamısı Liviyada artıq özlərini təsdiqləmiş səhra komandirləri idi və onlar faktiki olaraq onları İran tərəfi qabaqlamışdı. Hezbollahın özünün iştirakı ilə. Sonra Suriya hadisələri başladı 2010-un axırı 2011-ci ildə. Və bu proseslərin önündə gedən fikir, qaya, ideya ondan ibarətdir ki, Şiyə təsirini bölgədən yığışdırsınlar. Bu, ona görə Səudiyyə Ərəbistanı, sonra Qətər o dövrdə çox kömək eləmişdi bu planın reallaşmasına. Ona görə də İran bilirdi ki, bəs bu düşmən qüvvəni artıq ölkənin astanasında yox, onu uzaqda qarşılamaq lazımdır. Tək ona yox, görə yox ki, İran Suriyə ilə müttəfiq ölkədirlər ki, İran-İraq müharibəsində məhz Suriya İranın müttəfiqi idi. Ondan qalan 19 ölkə hamısı İranın əleyhinə idi. Bəli, o cümlədən Ərəb ölkələri, Kuveytdə, Əmirliklərdə, Səudiyyə hamısı. Məsələ onda idi ki, İran kəşfiyyatı bilirdi ki, çünki İran kəşfiyyatının adamları həm də bu terrorist qruplarının daxilində var idi. Onlar bilirdilər ki, əsas qaya Şiyə zolağını parçalamaq və İranın demək yerüstü Suriya və Aralıq dənizi ilə kommunikasiyasını dağıtmaqdan ibarət idi. Ona görə İran son dəqiqəyə qədər özü tək vuruşurdu və sonra Rusiyanı ittiham elədi ki, bəs Rusiya qaynar bölgəyə 3 il, ən azı 3 il gecikməklə gəldi, çıxdı. Və həmin o gəlişin də səbəbkarlarından biri General Qasım Süleyman idi ki, 2 dəfə Putin onu Kremldə qarşılayıb, onunla görüşüb. İkinci görüşündən sonra artıq demişdi ki, siz əgər bizə kömək eləməsiniz, siz bilin ki, postsovet məkanıdır. İslam dövlətinin hədəfindədir. Onda onu öz evinizdə qarşılayacaqsınız. Ona görə Rusiyanın da aerokosmik demək birləşmələri hücum strategiyasından gəldilər həmin bölgəyə və İranla bərabər bunlar fəaliyyət göstərir. Ona görə İran indi birincisi ona görə geri çəkilə bilməz bölgə siyasətindən ki, çünki Amerikanın, İsrailin, Səudiyyənin, digərlərin müttəfiqlərinin səylərini hardasa puça çıxara bildi. İndi düzdür, bu taktiki hələ burada biz strateji, belə deyək, qələbədən danışaq, bu taktiki qələbədir hələ. Çünki İslam dövləti bu və ya digər formada hələ öz fəaliyyətini davam etdirəcək. Hələ biz onun müşahidi olacağıq. Digər tərəfdən, əgər İran indi geri çəkilsə, deməli, belə çıxacaq ki, deməli, həmin onun yürütdüyü bu xətt, səhv xətt idi, deməli, avtomatik olaraq özünün səhvini boynuna almış olacaq və öz xalqı qarşısında bir çox, belə deyək də, süzülmüş bir vəziyyətdə görünəcək. Yəni, bölgə siyasəti o dərəcədə ciddi, çox şaxəli, sonra fundamental bir sahədir ki, oradan belə tezliklə əl çəkmək olmaz. Bəs İran bu balansı harada görəcəkdir? Ölkə daxilində kütləvi narazılıq, etirazlar, sosial narazılıqlar, ölkə xaricində isə böyük maliyyə vəsaitləri, Suriya problemi, bloklaşma və Amerika sanksiyaları. Bax, bu balansı İran harada görəcəkdir? Yəni, narazılıqların aradan qaldırılması və xaricdə böyük pulların xərclənməməsi. Birincisi, balans siyasətini ölkənin daxilindən başlamaq lazımdır. Niyə? Çünki təbii, İran artıq elə bir dövlətə çevrilib ki, bölgədə onun səsi eşidilir və onun tərəfdarları da var bölgədə. İkinci tərəfdən, əgər İranın daxilində vəziyyət qeyri-qənaət bəxş olarsa, onda heç bir dövlət ön xəttdə uğurlu siyasət, uğurlu döyüşlər apara bilməz. Yadımıza salaq Rusiya imperiyasını, Birinci Dünya müharibəsində. Yəni, Rusiya imperiyası Antantanın tərkibində ola-ola, qalib dövlət ola-ola, artıq daxildəki o hərc-mərclik, qatışma, sonra dartışmalar, sonra inqilabi hərəkat və ordu demək olar ki, bəli, hakimiyyət devrildi və ordu ön xəttdə qalib ismində olan ordu birdən-birə dağıldı və geri çəkilməyə başladı. Və ona görə indi İran təbii biraz başqa tipli dövlətdir və mən sizə deyim ki, indi biz deyəndə ki, bunun əhalisinin 50%-dən çoxu cavanlardır. Bu cavanların da çoxu İslam dövləti dövründə
gözlərini dünyaya açıblar. Onlar, onların çox bir hissəsi həmin bu rejimin yetişdirmələridir. Və baxın, Suriyədə vuruşanlar İranın ordusu deyil, orada əsasən könüllülərdir. Demək, inqilab keşikçilərinin ön xəttdə olan dəstələridir ki, onlar hamısı könüllü gedirlər. Çoxsu könüllü gedirlər. İndi mən o yüksək rütbəli zabitləri, generalları deyə bilmərəm, amma vuruşanlar könüllülərdir. Yəni bunlar o İslam ideyası, Şiyə ideyasına özlərini qurban verməyə hazır olan potensial şəhidlərdir. Və onlar deyəndə ki, bu dövlət bizim dövlətimizdir, biz bunu heç kəsə verməyəcəyik, bu həqiqətən də bir şuarçılıq deyil. Bu onların qayəsidir, bu onların vətənə, ölkəyə, o qulluq etdikləri ideologiya bağlılığıdır. Ona görə bu pasiyanar qüvvə ilə İran dövləti sui-istifadə etməyi heç özünə rəva bilməz. Çalışacaqlar ki, indi həmin o disproporsiyası ki var idi, disproporsiya. Deməli, xaricə xərclənən pullar da daxildə olan paket. Bunların arasında balans yaratsınlar. Çünki bir halda ki, bu ölkənin artıq xaricdə hər hansı bir qazancı varsa, deməli, çalışmaq lazımdır ki, daxildə narazılıq atmasın. Artsa, onda İran dövlətinin vəziyyəti çox ağır ola bilər. İran hər halda indi avtoritar rejimdir. Düzdür, ideoloji sistem daxilində seçki, demokratiya, azadlıqlar olsa da, amma avtoritar rejimdir. Bax, bu mənada Azərbaycan İrandan hansı dərsləri götürməlidir? Biz bəzi hallarda, mən deyərdim ki, bu avtoritarizm, onun da növləri var. Bilirsiniz, mən bir konferansda iştirak edəndə bizim ölkə haqqında İsrailin nümayəndəsi, ekspert, kifayət qədər məşhur bir ekspertdir. Kiyev şəhərində idi bizim konferansımız. O, Azərbaycanın haqqında çox bədnam sözlər dedi ki, bizdə avtoritarizm var, bəzər və ilaxır. Bilirsiniz, mən onunla razılaşmadım və ona öz fikrimi bildirdim. Dedim ki, bilirsiniz, elə bir ölkələr var ki, onlarda artıq ənənəvi bir sistem formalaşıb, bir 10 il yox, 20 yox, bir neçə yüz illik, ola bilsin bir neçə 10 il ərzində. Azərbaycan cavan dövlətdir. Yəni, prinsip etibarilə bilirsiniz, birdən-birə o demokratiyanın qucağına, qoynuna atılmaq, sarılmaq, o biraz təhlükəli və ikibaşlı bir şeydir. İran dövlətinin öz sistemi var. Azərbaycanın öz sistemi var. İndi bizdə prinsip etibarilə bilirsiniz, bizi, məsəl üçün, Qərb nəyə görə həmişə tənqid edir? Güya ki, bizdə demokratiya yoxdur. Yaxşı, əgər bizdə demokratiya yoxdursa, prinsip etibarilə, onda məsəl üçün Amerika Birləşmiş Ştatlarının daxilində Afro-Amerikalıların çıxışları, yürüşləri və onları gülləbaran etmə, bu əgər demokratiyadırsa, biz bunu necə başa düşək? Əgər Amerika Birləşmiş Ştatlarının demokratiya ixracatı altında İraqı böyrü üstə qoydu, Livanı parçaladı, Əfqanistanı, belə deyək, təklifi olmayan bir, imkanı olmayan, perspektiv olmayan bir dövlətə çevirdi. Bu, əgər demokratiyasa, bizə bu demokratiya lazım deyil. Mən belə başa düşürəm ki, prinsip etibarilə İran hadisələri həm İran xalqının özü üçün, həm İran sisteminin özü üçün, eləcə də hamı üçün. Və nəhal yerə Türkiyə dövlətinin rəhbərləri Erdoğan və Çavuşoğlu, onlar İran hadisələrindən bağlı çox sərt bəyanatlar verdilər və Qərbə öz qəti münasibətlərini, yəni tənqidi münasibətlərini bildirir ki, İranın daxil işlərinə qarışmayın. Bilirsiniz, demokratiya elə bir şeydir ki, o gərək o generasiya, belə deyək, prosesini öz daxilində keçsin. Bax, İranda bu proses var. Siz də özünüz də buyurursunuz ki, bəli, orada seçki sistemi və s. və daxil. Yəni, bütün bu sistemlər hamısı bir gündə, bir 10 illikdə olan deyil. Yəni, insanlar gərək şuurən ona hazır olsunlar. Çox sağ olun, gəldiyinizə görə təşəkkür edirəm. Sağ olun, çox sağ olun.